Azerbaycan Respublikasında koronavirus infeksiyasına 322 yeni yoluxma faktı qeydə alınıb. 845 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Big Az'a verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 11 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 227.273 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 215.263 nəfər müalicə olunaraq sağalıb. 3.009 nəfər vəfat edib. Aktiv xəstə sayı 8.996 nəfərdir.